Salam dəyərli həmkarlar, hər vaxtınız xeyir olsun. Bugünkü mövzumuz Robert Ganyenin öyrənmənin şərtləri nəzəriyyəsi olacaqdır. Ümumiyyətlə, bir çox mütəxəssislər şagirdlərin daha yaxşı öyrənməsi üçün müəyyən yollar yəni müəyyənləşdiriblər ki, bu müəllimlər bu yollardan əgər istifadə edərsə, bu zaman şagirdlər də öyrənməni təmin edə bilər. Bununla bağlı nəzəriyyələrdən biri də Robert Ganyenin öyrənmənin şərtləri və yaxud da öyrənmənin 9 addımı adlı nəzəriyyəsidir. Robert Ganye öyrənmənin 2 şərtdən asılı olduğunu söylüyor. Yəni, bu 2 şərtdən əvvəl onu söyləyim ki, Robert Ganye'də uşaqların fəaliyyətlərində 3 əsas fəaliyyəti müəyyənləşdirib. Kognitiv, yəni idraki fəaliyyət, effektiv, emosional affektiv fəaliyyət və bir də ki, psixomotor fəaliyyət. Yəni ki, Benjamin Bloom kimi 3 fəaliyyət, kognitiv, effektiv və psixomotor fəaliyyəti müəyyənləşdirmişdir. Lakin Benjamin Bloom'dan fərqli olaraq, burada öyrənmənin hər hansı bir şərtlərdən asılı olduğu fikrini söyləmişdir və bu şərtlər iki cür olur. Bir, daxili şərtlər, ikincisi isə xarici şərtlər. Daxili şərtlər dedik ki, bura şagirdlərin potensialı, istedadı, bilik və bacarığı, yaddaşı, qavraması və zehni öyrənməsi aiddir. Görürsünüz, yəni bunlar hamısı daxili şərtlərdir. İkincisi isə xarici şərtlər. Yəni ki, bu şagirdin belə deyək, sosial mühiti, yəni yaşadığı sosial mühit, təlim mühiti, yəni onun təlim aldığı mühit və müəllim faktoru. Bu üç amil isə şagirdin öyrənməsində xarici şərtlərdən hesab edilirdi. Və Ganye öyrənmənin 9 şərtini müəyyənləşdirmişdir. Birinci, şagirdlərin diqqətini dərsə cəlb etmək. İkincisi, şagirdlərin təlim nəticələrini elan etmək. Üçüncüsü, əvvəlki təlimdə qazanılmış bilik və bacarıqları stimullaşdırmaq. Dördüncüsü, dərs mövzusunu təqdim etmək. Beşincisi, öyrənməni təmin etmək. Altıncısı, bilik və bacarıqların tətbiqini təmin etmək. Yeddi, əks əlaqə qurmaq. Səkkiz, təlim nəticələrini reallaşdırmaq səhvini müəyyən etmək. Doqquz, informasiyanın möhkəmləndirilməsi və bacarığa çevrilməsi. Gəlin, ilk öncə sizlə baxaq şagirdlərin diqqətini dərsə cəlb etmək. Siz bilirsiniz ki, dərsin ilk mərhələsi motivasiyadır. Yadda saxlayaq ki, motivasiya mərhələsinin əsas məqsədi şagirdlərin diqqətini dərsə cəlb etmək və onlarda idraş fəallığı oyatmaqdır. Yəni, görürsünüzmü, dərsin birinci mərhələsi başlayır motivasiya. Motivasiyanın da əsas məqsədlərindən biri şagirdlərin dərsə cəlb edilməsidir. Yadınıza gəlirmi, biz nə deyirdik? Motivasiya qurulan zaman müəllim açıq suallardan istifadə edə bilərdi, hər hansı bir şəkillərdən, musiqilərdən, video görüntülərdən, krasvordlardan, buraxılmış məlumatlardan, yəni ki, hər hansı bir hekayə oxumaq deyirdik biz buna, müəllim hər hansı bir hekayə oxuyarkən onun içində boşluq buraxırdı, uşaqlar bu boşluğu doldura bilərdilər və yaxud da hər hansı bir səhv mətn oxuyanda müəyyən məlumatları səhv deyirdi və uşaqlar o səhvləri düzəldə bilirdilər. Görürsünüzmü, istifadə etdiyimiz bu yolların hər biri şagirdlərin dərsə cəlb olunmasına kömək edən bir vasitədir. Ümumiyyətlə, biz çalışmalıyıq ki, müəyyən bir əyani vasitələrdən, görüntülərdən, prezentasiyalardan, hətta canlı nümunələrdən istifadə edək ki, şagirdlərin diqqətini dərsə cəlb edək. Çünki, yəni, əsas şərt diqqətin dərsə cəlb olunmasıdır. Şagirdin ki, diqqəti dərsdə olmadı, o zaman öyrənmə də, yəni, dərsin gedişatı da yəni, istənilən kimi alınmır. Deməli, şagirdlərin diqqətini dərsə cəlb etmək üçün nələr etmək olar? Şagirdlərə düşündürücü, maraqlı, proaktiv suallar vermək, şagirdlərdən digər şagirdlərin cavablandıracağı suallar vermələrini xahiş etmək, yəni ki, həm sualı müəllim özü qoyar, həm də ki, digər şagirdlər öz yoldaşlarına suallar verə bilər, müxtəlif fəallaşdırma üsullarından istifadə etmək, hər hansı bir şəkil, video çarx və yaxud audiodan istifadə etmək, problemli situasiya yaratmaq, hər hansı maraqlı hadisə və ya faktı danışmaq, kiminsə təcrübəsini paylaşmaq. Bununla yanaşı, biz şagirdlərin dərsə cəlb olunması zamanı yadınıza gəlirsə danışmışdıq. Tutaq ki, exotexnika var idi, şagird zənciri var idi, ondan sonra uşaqlarda yüksək enerjinin formalaşdırılması,
heç o buraxılmış məlumat və s. kimi bu üsullardan biz istifadə edərək uşaqların diqqətini dərsə cəlb edə bilərik. İkinci məqam şagirdlərə təlim məqsədlərini elan etmək. Biz artıq dərsin motivasiya bölümünü qurduqdan sonra mütləq şagirdlərə təlim nəticəsini elan etməliyik. Yəni ki, şagirdlər dərsin sonunda hansı nailiyyətləri, hansı bilik və bacarıqları əldə edəcəklərsə, bunu biz dərsin əvvəlində şagirdlərə çatdırmalıyıq. Biz həm də bunu etməyinə bir scaffolding həyata keçiririk. Biz bir növ uşaqlara istiqamət veririk. Uşaqlara artıq uşaq bilir ki, mən bugün hansı təlim nəticələrini həyata keçirməliyəm və o istiqamətdə də öz fəaliyyətini qurur. Buna görə də öyrəniləcək informasiyanın aktuallığı, həyatda necə istifadə olunacağını göstərmək, şagirdlərdən təlim nəticələrini anlayıb anlamadıqlarını soruşmaq, yəni biz şagirdlərə təlim nəticələrini elan etdikdən sonra onlardan soruşmalıyıq ki, bizim dediyimiz bu təlim nəticələrini anladınızmı? Üçüncü isə şagirdlərdən nə əldə etmək istədikləri ilə maraqlanmaq. Məsələn, biz bir bölk kimi üsullardan, 3-2-1 kimi üsullardan istifadə edərkən, orada görürdük ki, şagird yəni, əlavə nə öyrənmək istəyir, nə ilə maraqlanır, yəni ona qaranlıq qaran məqamlar hansıdır, bunları qeyd edirdi. Ona görə biz şagirdlərdən nə etmək istədikləri ilə də maraqlanmaq lazımdır. Yəni, onlar nə öyrənmək istəyir, nələr əldə etmək istəyir. Çünki biz şagirdlərin maraqlarını da nəzərə almalıyıq. Üçüncü məqam, əvvəlki təlimdə qazanılmış bilik və bacarıqların stimullaşdırılması. Yəni ki, biz hər hansı bir mövzunu keçən zaman əvvəlki keçirilən biliklərə istinad etməliyik. Məsələn, mən əgər coğrafiyadan iqlim mövzunu keçirəmsə, iqlim mövzunu keçməmişdən öncə uşaqlara yağıntı, havanın temperaturu, küləklər kimi mövzuları xatırlatmalıyam. Və artıq uşaqlar onu xatırlayıb yada saldıqdan sonra mən iqlim mövzunu keçməliyəm. Çünki artıq biz iqlim həm o mövzulara baxanda biraz mürəkkəb mövzudur. Yəni uşaqlar bunlar haqqında mütləq məlumatları yada salmalıdırlar ki, iqlim anlayışını daha yaxşı başa düşsünlər. Ona görə də müəllim əvvəlki mövzuya istinad etmək və bugünkü mövzu ilə əlaqə yaratmalıdır və əvvəlki biliklər ilə bağlı suallar verməlidir. Üçüncü məqam dərsin mövzusunu təqdim etmək. Yəni, tutaq ki, bizim mövzumuz nədir, dərsdə biz nələri öyrənəcəyik ki, müəllim o mövzuları təqdim edən zaman çalışmalıdır ki, müxtəlif formada təqdim etsin. Biz bunu scaffolding prosesində də demişdik. Yəni ki, müəllim çalışmalıdır həm əyani vasitələr şəklində də göstərsin, həm video görüntülərindən də göstərsin, şifahi şəkildə də, yazılı şəkildə də şagirdləri materiala çatdırsın ki, bütün öyrənmə tərzlərinə malik olan şagirdlər, yəni daha yaxşı öyrənir. Bəzi şagirdlər var, görüntülərlə daha yaxşı öyrənir, bəzi videolardan istifadə edərək, bəziləri oxuyaraq, bəziləri yazaraq və s. Ona görə biz eyni informasiyanı müxtəlif formada təqdim etməliyik ki, şagirdlərdə öyrənməni təmin edək. Beşincisi, bilik və bacarıqların tətbiqini təmin etmək, bunun üçün bəzi strategiyalardan istifadə etmək. Ümumiyyətlə, bilik və bacarıqların yəni, tətbiq əsas amildir. Yəni, şagirdin əldə edəcəyi biliyi tətbiq etməsi, həyatda, dərslərdə tətbiq etməsi çox vacibdir. Çünki əsas öyrənilən biliyin tətbiq olunmasıdır. Əgər öyrənilən biliyin tətbiq olunmursa, onun bir mənası olmur. Ona görə də biz uşaqlarla rollu oyunlar keçirdə bilərik ki, uşaqlar öyrəndiyi məlumatları rollar şəklində göstərsinlər. Nə bilim, həyat yanı sahələrdə uşaqları apara bilərik ki, təcrübələr həyata keçirsinlər, işin icra olunmasını təmin etməli, praktiki məşğələlər vermək, praktiki tapşırıqlara vermək və yaxud onları laboratoriyalara aparmaq, uşaqlar özləri orada, məsələn, kimya laboratoriyası, fizika laboratoriyası, burada özləri təcrübələr aparmaları və yaxud da dərslə bağlı prezentasiyalar, təqdimatlar hazırlamaqları da onların əldə etdiyi bilik və bacarıların tətbiq etməsinə şərait yaradan amildir. Altıncı, öyrənməni təmin etmək. Əlbəttə ki, yəni biz öyrənməni təmin etmək üçün əlimizdə olan bütün maddi texniki bazadan, bütün resurslardan, bütün imkanlardan istifadə etməliyik ki, öyrənməni təmin edək. Bunun üçün şagirdləri əlavə resurslardan təmin etmək. Yəni ki, biz həm məktəbdə olan resurslar, həm də ki, özümüzün yəni əldə edə biləcəyimiz resursları şagirdlərə təqdim etməliyik ki, uşaqlar öyrənən zaman bu əyani vasitələrdən, resurslardan daha çox istifadə etsinlər ki, öyrənmə daha yaxşı başa versin. Sonra tapşırığı yerinə yetirmək üçün şagirdlərə istiqamət vermək, fasilitatorluq etmək, yəni uşaqlara yol göstərmək, ona bələdçilik etmək, qiymətləndirmə rubrikləri ilə təmin etmək, necə ki, biz təlim nəticələrini şagirdlərə
verirdi. Biz rubriklərdə hazırlayıb, rubriklərdə əvvəlcədən şagirdlərə çatdırmalıyıq ki, biz sizləri hansı meyyarlara əsasən qiymətləndirəcəyik. Mövzu ilə bağlı araşdırmalara yönətmək, müasir dəstir, artıq uşaq özü araşdırmalıdır, özü öyrənməlidir. Ona görə uşaqları biz araşdırmalara yönətməliyik, həyati situasiyalar təqdim etmək, yəni uşaqları öyrənən zaman onlara həyati situasiyalar vermək, bu da ki, həyatla əlaqələndirmək, fən üstü inteqrasiyadan istifadə etməliyik ki, uşaqlar daha yaxşı başa düşüb, daha yaxşı anlasınlar. İnteqrasiya etmək, yəni mövzuları bir-birindən əlaqələndirmək, ən çox da şaqul, yəni fənlər arası şaqul inteqrasiyadan istifadə etmək nəqsədə yoğundur. Məsələn, mən 7-ci sinifdə atmosfer mövzusu keçən zaman 6-cı sinifdə keçdiyim atmosfer mövzusunu uşaqların yadına sala bilərəm ki, yəni inteqrasiya edərəm. Və yaxud da hətta digər fənlərlə həyatla da əlaqələndirmək mümkündür. Sonra hər hansı bir hadisə danışmaq, yəni keçdiyimiz mövzu ilə bağlı hər hansı bir maraqlı hadisə danışmaq, abstrakt informasiyanı bacardığımız qədər vizuallaşdırmaq, yəni mücərrəd, abstrakt anlayışları çalışıb vizual şəkildə uşaqlara təqdim etmək, informasiyanın yadda saxlanması üçün abbreviaturalardan, qeydlərdən istifadə etmək, biliklərin harada istifadə olunub-olunmaması ilə bağlı nümunələr göstərmək, qrafik orqanayzerlərdən istifadə etmək, sxemlərdən, cədvəllərdən, yenə deyirəm, bütün öyrənmə vasitələrindən istifadə etməliyik ki, uşaqlarda öyrənməni təmin edək. Öyrənmənin 7-ci şərti əks əlaqənin qurulmasıdır. Biz formativ qiymətləndirmə keçən zaman deyirdik ki, uşaqlara yəni rəylərin verilməsi mütləqdir. Amma yadda saxlayaq ki, çalışmalıyıq ki, biz şagirdlərə verdiyimiz rəylər konstruktiv olsun. Yəni verilən rəng konstruktiv olması üçün o gələcəyə yönəliş olmalıdır. Bir də ki, fəaliyyətə yönəliş olmalıdır. Əgər bizim verdiyimiz rəy keçmişə yönəlikdirsə və yaxud da uşağın fəaliyyətinə yox, şəxsiyyətinə yönəlibsə, bu konstruktiv rəy hesab olunmur, bu destruktiv rəydir. Ona görə biz çalışmalıyıq ki, verdiyimiz rəy konstruktiv olsun. Və biz şagirdləri hansı meyyarlara əsasən qiymətləndirəcəyik, bayaq dediyim kimi, onları əvvəlcədən şagirdlərə bildirmək. Yəni ki, necə ki, təlim nəticələrini bildiririk, hansı qiymətləndirmə meyyarlarından da istifadə edəcəyik, bunu əvvəlcədən şagirdlərə bildirmək. Şagirdlərə yenə deyirəm, verdiyimiz rəyin spesifik, yəni anlaşılan olması, konstruktiv olması vaxtında vermək lazımdır. Şagirdlərin fəaliyyətini dəstəkləmək, uğurlarını vurğulamaq, yəni dəstəkləyici mühitin yaradılması, ondan sonra şagirdlərin əldə etdiyi uğurları bu hamının içində vurğulamaq, bildirmək bu şagirdə stimul istiqamət verir. Daha sonra şagirdlərin yerinə yetirmiş hər hansı bir tapşırıqdan sonra məqsədə nə qədər yaxınlaşdıqları ilə maraqlanmaq. Yəni ki, onların həyata keçirdiyi fəaliyyət, görüm, yəni məqsədə uşaqların bu təlim nəticələrinin reallaşdırmasına xidmət edirmi? Biz bunun üçün də qiymətləndirmə həyata keçirib, şagirdlərin təlim nəticələrini nə qədər reallaşdırma səviyyəsini müəyyənləşdirə bilərik. 8-ci məqam təlim nəticələrinin reallaşma səviyyəsini müəyyənləşdirmək. Yəni, təlimin sonunda refleksiya etmək, yəni görək hələ şagirdlər həqiqətən bizim qoyduğumuz məqsədi reallaşdırdılar mı? Bax, bu da əsas məqamdır. Ona görə biz refleksiya həyata keçirə bilərik. Yəni, uşaqlar özlərini qiymətləndirə bilər ki, mən əməkdaşlığı necə elədim, ünsiyyəti necə qurdum, öyrənən zaman hansı strategiyalardan istifadə etdim və s. Daha sonra təlim məqsədləri ilə müqayisə aparmaq. Yəni ki, bizim əldə etdiyimiz nəticə qoyduğumuz məqsədlə uyğundurmu? Və bunu aparmaq lazımdır. Müxtəlif qiymətləndirmə vasitə və üsullarından istifadə etmək. Yəni, formativ qiymətləndirmədə bir çox üsullar var, müşahidə var, əks əlaqə var, özünü qiymətləndirmək, yoldaş qiymətləndirməsi. Bunlardan hər birindən istifadə edə bilərik. Və 9-cu məqam informasiyanın möhkəmləndirilməsi və bacarığa çevrilməsi. Bunun üçün də qazanılmış bilik və bacarıqların tətbiq etmək bayaq dedik. Bilik o zaman möhkəmlənir ki, o bacarığa çevrilir. Yəni ki, əldə olunan bilikləri mütləq bacarığa çevirmək üçün şagirdlərdə şərait yaratmalıyıq. Ondan sonra şagirdlər layihələr hazırlamaları, esse yazmaları, ümumiləşdirmə aparmaları və s. Bunlar hər biri şagirdlərin öyrənməsində mühüm amillərdən hesab edilirdi. Gördüyümüz kimi, bir daha gəlin qayıdaq başa. Öyrənmənin əsas şərtləri nə oldu? Birinci, şagirdlərin dərsə cəlb edilməsi. İkincisi, şagirdlərə təlim nəticələrinin elan edilməsi. Üçüncüsü, əvvəlki təlimdə qazanılmış bilik və bacarıqların stimullaşdırılması. Dördüncüsü, dərsin mövzusunu təqdim etmək. Beşincisi, bilik və bacarıqların tətbiqini təmin etmək. Bunun üçün qeyd etdiyimiz strategiyalardan istifadə etmək. Altıncısı, öyrənməni təmin etmək.
7-ci əks əlaqə qurmaq, 8-ci təlim nəticələrinin reallaşdırılması səviyyəsini müəyyənləşdirmək, 9-cu informasiyanın möhkəmlənməsi və bacarığa çevrilməsi. Əslində biz bunlar haqqında demək olar ki, ətraflı video dərslərimiz var. Yəni tutaq ki, qiymətləndirmədə danışmışıq bunlar haqqında, nə bilim strategiyalarda danışmışıq və s. Sadəcə bunlar yəni ki, biz bu verilmiş 9 addımdan istifadə etsək, şagirdlərdə öyrənmə daha yaxşı baş verə bilərdi. Dəyərli həmkarlar, diqqətinizə görə təşəkkür eləyirəm. Ümidvaram ki, bu video sizin öyrənmənizə kömək olacaqdır. Çox sağ olun, növbəti dərslərdə görüşmək ümidi ilə.